Salam dəyərli abituriyentlər, müdavimlər və sertifikasiya imtahanına hazırlaşan müəllimlər. Nəzərinizə çatdırmaq istəyirəm ki, mənim bu müəllifi olduğum dərs vəsaiti bilirsiniz ki, 2017-ci ildən bəri 7 ildir ki, hər il müəyyən qədər cüzi də olsa yenilənmiş formada sizlərə təqdim olunurdu. Və artıq axır illərin tələbatı, Dövlət İmtahan Mərkəzində yazılan sualların strukturunda olan dəyişikliklərin formatı və sertifikasiya imtahanının yaxınlaşması məni məcbur elədi ki, mən bu kitabda tamamilə köklü dəyişikliklər eləyim və artıq biz bu kitabla Günel Məmmədovanın, belə deyək də, müəllifi olduğu həmən bu çəhrayı üzlü kitabla tam-tamına sağollaşacağıq və yaxın günlərdə, hardasa yəqin ki, ən gec halda avqustun sonlarına doğru sizi bu kitab tamamilə sizlərə təqdim olunacaq digər nəzəriyyə kitabı formasında. Və nəzərinizə çatdırım ki, artıq yeni kitabımızın bu, demək olar ki, siqnal variantıdır. Son yoxlanışlarım gedir və tamamilə yeni dizaynda, yeni rəngdə və yeni formatda sizə tam-tamına yeni bir nəzəriyyə kitabı təqdim ediləcək. Və bu videonu çəkməkdə əsas məqsədim YouTube kanalından bilirəm ki, məni çox sayda müdavimlər, çox sayda kimya müəllimləri və abituriyentlər dinləyir və izləyir. Və düşündüm ki, siz abituriyentlərə, siz müəllimlərə dəstək üçün mən bu nəzəriyyəni hansı formada daha yaxşı sizlər üçün təqdim eləyə bilərəm. Və çox götür-qoydan sonra qərara gəldim ki, kitabda olan dəyişikliklər, yəni nəzəriyyə baxımından köklü dəyişikliklər vardır. Nəzərinizə onu çatdırım ilkin olaraq. İstəyir sertifikasiya imtahanı, MİQ imtahanı üçün, istərsə də belə deyək də, yeni dərsliklərə, yenilənmiş dərsliklərə əlavə edilmiş bütün əlavələr bu kitabda cəmlənəcək. Artıq, yəni, hansısa bir nüans üçün əlavə bir ədəbiyyata ehtiyac olmayacaq. Bunu tam-tamına əminliklə sizə deyə bilərəm, qeyd eləyə bilərəm sizlər üçün. Və mənim bu kitabım, nəzəriyyə kitabım digər kitablardan bilirəm ki, sadə dili ilə, anlaşıqlı dili ilə yazıldığına görə çox sevilir sizlər tərəfindən. Hər bir zaman gələn zənglərdə bildirirsiniz ki, hər kəs nəzəriyyə kitabı yaza bilər. Amma sizin nəzəriyyə kitabını siz YouTube kanalında videoların izahatını hansı formada deyirsinizsə, o formada, yəni sadə dillə, anlaşıqlı dillə, belə deyək də, yazılıbdır, qələmə alınıbdır. Və mən çox şadam ki, çox sayda kimya müəllimi zəng eləyib mənə öz təşəkkürünü bildirir. Halal-halal xoşunuz olsun. Yəni, burada məqsəd millətimiz üçün, dövlətimiz üçün, abituriyentlərimiz üçün, müəllimlərimiz üçün köməkliyin olunmasıdır və onların, belə deyək də, qabağa gedilməsidir, önə çəkilməsidir. Və istəyirəm indi sizlər üçün mənim bu yeni çıxacaq siqnal variantında olan, hələ ki, siqnal variantında olan kitab kitabım haqqında sizə məlumat vermək istəyirəm ki, digər nəzəriyyə kitabımdan nə ilə fərqlənir? Təbii ki, siz burada nəzəriyyə necə köhnə kitabla bu kitabı müqayisə eləsəz, görəcəksiniz ki, nəzəriyyədə xeyləm dəyişikliklər var. Əsas da dəyişikliklər, demək olar ki, dəyişik elmi cəhətdən yox, yəni müəyyən bir nüanslar əlavə edilib, özə xeyləm sayda. Həmin o nüanslar da mənim özümün sadə dillə, praktik özümə məxsus olan izahlarımdır ki, mən bu kitaba yerləşdirmişəm. Və bilirik ki, artıq son illərdə istər orta məktəb dərsliklərində, istər də əlavə çıxarılan vəsaitlərdə QR kodlarla olan kitablara biz rast gəlmişik. Amma onlar demək olar ki, dərs vəsaitlərinin içərisində barmaqla sayılacaq qədər olur, az sayda olur. Və mən deyərdim ki, yəni Allaha sığınıram, belə təvəzzükarlıqdan kənar olsa da belə deməliyəm ki, ilk olaraq Respublika üzrə mən düşünürəm ki, bir ilkdir ki, bir kitabın içərisində 60-dan çox QR kodu vardır. Bəs bu QR kodlar müəllimə nə üçündür, bizim hansı işimizə yarayacaq? Mən sizin nəzərinizə çatdırmaq istəyirəm ki, hər bir mövzuda QR kod var. Hətta hər bir mövzuda bir və ya bir neçə QR kodlar yerləşdirilib. Bu QR kodlar bizim hansı köməyimizə gələcək? QR kodlar bütün mövzular içərisində vardır və bu QR kodlar vasitəsilə siz mövzuların izahatını mənim də dilimdən eşitmiş olacaqsınız. Müəllimə, biz onsuz da YouTube kanalından sizi dinləyirik, izləyirik, həmən o videoların linkidir. Xeyr,
Siz bu görmədiyiniz linki gizlədilmiş videoları, baxın, mən bu kitabda yerləşdirmişəm ki, bu kitabı əldə etməklə, linklər vasitəsilə siz rahat şəkildə YouTube kanalında aşkarda olmayan 60-dan çox videoda mənim izahlarımı dinləyəcəksiniz. İstər test izahlarım, istər nəzəriyyə izahlarım, hər biri burada yerləşdirilibdir. Və ən sonda isə final olaraq, son olaraq ümumi şəkildə kimyanı, belə deyək də, ətraflı məlumat şəklində, 6 video şəklində də son, belə deyək də, səhifəsində biz bunu yerləşdirmişik. İndi biraz vərəqləməkdə çətinlik çəkirəm. Yəni, biləsiniz ki, baxın, burada məsələn hələ siqnal variantıdır bu. Burada 6 video şəklində də siz tam rahat şəkildə bu mövzuların izahatını görəcəksiniz və dinləyəcəksiniz. Yəni, sizlər üçün də rahat olar ki, müəllifə məxsus olan videonu elə müəllifin kitabının içərisindən dinləyib qulaq asasınız. Çünki bu kitabı mən özüm qələmə almışamsa, eləcə də izahatımı da mənim dilimdən eşitməyiniz sizin çox köməyinizə gələcək. Mən bu kitabın içərisində, məsəl üçün, bir neçə bölmə götürmüşəm QR kodlarla bağlı. Siz rahat şəkildə, məsələn, telefonunuz vasitəsilə bu QR kodları, məsələn, oxutdura biləcəksiniz. Və bu QR kodları oxutduran zaman isə mənim həmən bu gizli linklərim gələcək və bu gizli linklər vasitəsilə siz rahatcana, belə deyək də, istənilən həm mövzunun, həm də testlərin izahatını görmüş olacaqsınız. Və yaxud da, məsələn, bu elektrodlar və qeyri-elektrodlar dissosiasiya bölməsinə aiddir. Məsələn, alkinlər bölməsi. Burada digər başqa bölmələrin də, belə deyək də, testlərinin mən izahatını vermişəm. Başqa, daha doğrusu, nəzəriyyələrdə olan izahatları da vermişəm, testlərlə bağlı olan. Yəni, hər bir şey orada var. Baxın, bu formada YouTube-a keçid eləyəcəksiniz. Məsələn, alkinlər mövzusunun izahatıdır. Siz rahat şəkildə həm burada nəzəriyyənin izahatını, həmçinin də, belə deyək də, ondan qabaqçı mövzularla bağlı olan çətin, daha çox arxa hissələrdə olan testlərin izahatını görmüş olacaqsınız. Yəni, bu formada, məsələn, bu alkinlər mövzusuydu. Digər, məsələn, hidrogen bölməsinin linkində görək nə var. Hidrogen bölməsini biz linkinə daxil olanda baxacaq ki, müəllimə qeyri-üzvi kimyadan, məsələn, əksər bölmələrin testlərinin yeni test toplusunda testlərin izahatını bu formada vermişəm. Yəni, mən deyərdim ki, yəni, məlumat üçün deyərdim ki, 60-dan çox dəqiq bilirəm ki, kitabda QR kodlar vardır və bu QR kodlar oxuduğunuz nəzəriyyəndən, belə deyək də, oxuduğunuz nəzəriyyəni daha da yaxşı anlamağınız üçün, çətinlik çəkdiyiniz bölmələri mənim də dilindən eşitməyiniz üçün sizə kömək olacaq. İnşallah ki, yaxın günlərdə kitabın tam təqdimatını YouTube kanalında verəcəyəm. Satışa buraxılandan sonra isə rahat şəkildə siz artıq mənim bu köhnə nəzəriyyəmi deyil, tam-tamına yeni nəzəriyyəmi əldə eləmiş olacaqsınız. Və kitabın da içərisində nəzəriyyə baxımından da heç bir körlük çəkməyəcəksiniz. Təkcə izahlarım deyil, bir daha deyirəm, təkrarçılıq olmasın. Bütün ədəbiyyatlarda ən vacib olan məqamlar bu kitabda cəmlənib. Allah sizlərə də kömək olsun, xeyir versin, işiniz avand olsun, arzularınız gerçəkləşsin. Allah bizə də güc-qüvvət versin, elmimizi, kiçicik elmimizi artırsın. Sizlər üçün gözəl bir belə şeylər, belə deyək də, nəzəriyyələr ortalığa çıxaraq. Hər biriniz sağlam olun, salamat olun. Çox sağ olun.